Hoş gördük sizi hər birinizi. Başta Füzul müəllim olmaqla hər birinizi dərin minnətdarlıqla salamlayırıq. Doktor yəqin ki, hər birimiz yaxından tanıyırıq, izləyirik. Qəbulunda olanlarımız da var yəqin ki. İlk dəfə görənlər, tanıyanlar ola bilər. Bu baxımdan doktor haqqında qısa bir məlumat vermək istəyərdim. Hüseynov Füzuli Məmmədoğlu, həkim, fitoterapevt, Herbaflora şirkətinin təsisçisi Füzuli Hüseynov 1973-cü ildə Naxçıvan Muxtar Respublikasının Kəngəldi rayonu Qabılı kəndində anadan olub. 1990-cı ildə Qabılı kənd orta məktəbini bitirmiş. 96-cı ildə Azərbaycan Tibb Universitetinin Tibbi Profilaktika Fakültəsindən məzun olmuşdur. 1998-ci ildə Herbaflora şirkətini təsis etmiş. Hal-hazırda həmin şirkətin aparıcı mütəxəssisi və Herbaf Medical Tibb Mərkəzinin baş həkimi vəzifəsində fəaliyyət göstərir. Bitkilərin müalicəvi xüsusiyyətləri insanlara qədim zamanlardan məlumdur. Min dərd varsa, min bir də dərmanı var deyən ulularımız xəstəlikləri bitirdikdən, bitkilərdən hazırladıqları dərmanlarla müalicə ediblər. Həmin müalicə üsulları zamanın sınağından uğurla çıxıb və elmi texniki tərəqqi əsrində də öz əhəmiyyətini itirməyib. Son zamanlar təbii vasitələrə, o cümlədən bitkilərlə müalicəyə üstünlük verilməsi dərman bitkiləri istehsalına ehtiyac yaratdı. Elə bu səbəbdən 1998-ci ildən etibarən Herbaflora şirkəti fəaliyyətə başladı. Azərbaycan florasının zəngin dərman bitkilərinin öyrənilməsi, onların toplanması, tədarükü, emalı və qablaşdırılar istehlaklara çatdırılması şirkətin fəaliyyətinin əsasını təşkil edir. İstehlak bazarına çıxarılan həmin məhsullarla yanaşı, xaricdən idxal olunan dərman bitkiləri də vardır. Herbaflora şirkəti istehsal etdiyi məhsulların yüksək keyfiyyətli olması üçün yeni texnologiyalar istehsalatda tətbiq edir. Müalicəvi bitkilər, bitki yığıntıları ayrı-ayrı xəstəliklərin profilaktika və müalicəsində istifadə olunan digər məhsullardır. Herbaflora şirkəti istehlakçıları yüksək keyfiyyətli dərman bitkiləri fitoçaylarla, həmçinin bitki ekstraktları ilə təmin etməyi, yeni növ məhsulların istehsalı üçün tədqiqatlar aparmağı qarşısına məqsəd qoymuşdur. Məhsulları ilə istehlakçıları daim məmnun edən Herbaflora yeni məhsulların istehsalını davam etdirir. Əhalinin şirkəti olan çoxsaylı müraciətlərinə əsaslanaraq Herbaflora şirkətinin nəzdində fitoklublar fəaliyyət göstərir. Məhz belə fitoklublardan birisi də şöbələrdən biri Zaqatalada 2023-cü ildə avqust ayından fəaliyyətə başlamışdır. Təxminən bundan 5 ay öncə fəaliyyətə başlamasına baxmayaraq qısa müddət ərzində əhali tərəfindən yüksək rəğbətlə qarşılanmış və bugünkü gündə də insanlar daha çox bitkilərlə, təbii üsullarla müalicə yollarına üstünlük verməyə başlamışdılar. Mən sözü çox uzatmadan qonağımıza, Füzuli müəllimə sözü verirəm. Özüm haqqında məlumat qardaş verdi, Allah razı olsun. Sadəcə olaraq mən onu sizin nəzərinizə çatdırım ki, mən indi burada sizin maraq dairənizi öyrənmək üçün bilmək istəyərdim ki, Herbaflora istehsalı yönümündən sizin üçün maraqlıdır, yoxsa bizim müalicələrimiz yönümündən sizin üçün maraqlıdır. Herbaflora haqqında məlumat verdi. Və onu nəzərinizə çatdırım ki, fürsətdən istifadə edərək, Zaqatala gözəl bir rayondur və gözəl təbiəti var və biz də bu rayonla həmişə işləməyə də hazırıq. Əgər sizin qohum-əqrabanızda bitki yığmağa meyilli insanlar varsa, əkin sahələri varsa, bitki əkməyə həvəsləri olan insanlar varsa, biz bu insanlarla da işləməyə hazırıq. Yəni, hal-hazırda Azərbaycanda işsizliyin çox olduğu bir bölgələrdən biri, çox təəssüf ki, və bu da ən azı əhalimiz üçün faydalıdır. Yəni, bu iş birliyini qura bilərik. Elə ən azı bizim fitoklub mərkəzi var və bu mərkəzlə də biz sizdən işləyə bilərik. Burası belə. Keçək istehsal məsələsi. İstehsalda bizdə həm çaylar var, həm siroplar var, yağlarımız var, sonra şampunlar var.
kapsullar var, tabletler var, məzunlar var. Yəni deyəlim ki, insan sağlamlığı üçün əksər məhsullarımız var. Və ən maraqlısı da odur ki, biz 98-ci ildə bu şirkəti açanda hələ insanların dərman bitkilərinə və təbii müalicəyə heç deyərdim ki, cüzi bir həvəsləri vardı. Amma indi isə bu maraq 1000 dəfələrlə artıb. Yəni insanlar daha çox sevir, nəinki Azərbaycanda, bu tək Azərbaycanda deyil, bütün dünyada bu tendensiya gedir və insanlar təbii müalicəyə daha çox önəm verirlər və sevirlər və bunda niyələrini mən deyəcəyəm niyə və bu tendensiya artmaqda da davam edir. Yəni bu niyə belə olur? Deməli, çox maraqlı məhkəmələr olur. Mən izləyirəm məhkəmələri. 50-ci illərdə istehsal olunan kimyəvi dərmanların fəsadları, 60-cı illərdə istehsal olunan dərmanların fəsadları və bu fəsadlar üzə çıxdıqca bir neçə illərdən sonra məhkəmələr olub, şirkətlər məhkəmələrə verilib. Deməli, hazırlanan kimyəvi məhsullar bəlli olur ki, haradasa 3 il, 5 il, 20 il sonra hətta hamilə qadınlar belə istifadə edib hansısa bir kimyəvi dərmanları və doğulan uşaqların deməli, bu doğulan uşaqlarla bu dərmanları istifadə etməyən insanların müqayisəsini aparaqda görürlər, 50-li insanların da daha çox uşaqlar doğulur və bu insanlar gələcəkdə həmin bu şirkətlər də məhkəmələrə cəlb olunub və zaman-zaman insanlar, hətta məsələn, tutalım ki, tanıdığımız ən çox antibiyotiklərdir belə, antibiyotikləri uzun müddət istifadə edən insanlar öz nəsillərinə o davamlı ştamları ötürüb. Tutalım ki, məsələn, əgər 30 il, 40 il bundan qabaq penisilin necə yaxşı təsir göstərdirsə insanlara, artıq bugünkü gündə ceftriakson kimi ən böyük molekullu hüceyrələr istehsal olunmağa başlayıb və insanlarda bunlara qarşı da artıq davamlı ştamlar əmələ gəlib və təəssüflər ki, həmin ştamlar da öz nəsillərinə ötürülür və belə çıxır ki, haradasa 50 ildən sonra antibiyotiklər artıq dövriyyədən çıxarılacaq. Sonra, Almaniyada artıq bugünkü gündə 3500-dən artıq tibbi təbii müalicə mərkəzləri açılır və insanlar buradan faydalanır. Avropada satılan məhsulların, apteklər üzərində satılan məhsulların artıq 85% təbii məhsullar və preparat təbii məhsullara dayanmış preparatlar üzərində satış keçirilir. Yəni, biz bugünkü gündə təbii müalicəni aldıq, effektini gördük və 3 aydan, 5 aydan, 1 ildən sonra onu yenə eləyəndə artıq o dozanı antibiyotik içimi qaldırmaya ehtiyac yoxdur. Həmin dozanı yenə biz içə bilərik. Bundan başqa, özəlliyi nədir təbii müalicənin? Özəlliyi odur ki, təbii müalicə edən insan dərmanların kumulyasiyası kimi bir ağır prosesdən keçmir. Kumulyasiya nədir? Kumulyasiya tutalım ki, biz hansısa bir molekul qəbul edirik. Və bu molekul insan bədənində, tutalım ki, bizim hamımızın tanıdığı çoban yastığıdır ki, çoban yastığı bitkisi qədər sorulur. Bəlli bir vaxta qədər sorulur və çöküntü halında qaraciyərə çökə bilir, dəraltı toxumalara çökə bilir, böyrəklərə çökə bilir, daha çox qaraciyərə çökür və dəraltı toxumalara çökür. 8 saatlıq və yaxud da 24 saatlıq və yaxud da kombinə olunmuş, hormonlarla kombinə olunmuş 3 günlük, 5 günlük, 1 aylıq biz dərmanları qəbul edirik. Bunların əsas təsir xüsusiyyəti nədir? Bunların əsas təsir xüsusiyyəti olur ki, bəlli bir vaxta qədər HCG reseptorları blokadiya alır, histaminlər blokadiya alınır və xəstə özünü rahat hiss edir. Tutalım ki, məsələn, allergik xəstəlikdən xəstə boğulursa, o müddətdə boğulmur. Və ondan sonra dərman təsiri dayanır və xəstədə boğulma halları yenə başlayır və xəstə yenə dərman içir və bir növ dərmandan asılı vəziyyətə düşür. Bu niyə belədir? Bu, ona görə belədir ki, dərman istehsal edən şirkətə bu maraqlıdır. Çünki dərman istehsal edən şirkət maraqlıdır ki, xəstə ondan asılı qalsın və daimi olaraq onun şirkət istehsal edən məhsulu daimi olaraq işsin, sağalmasın, ölməsin və potensial buna xeyir verən bir insana çevirilsin. Amma dərman bitkilərində bu yoxdur. Bunu biz, allergiyanı mən misal çəkdim, bunu biz görünə qədər xəstəliklərə tətbiq edə bilərdik. Deməli, şəkər xəstələri bunu istifadə edir. Sistem xəstəliklərinin hamısı bunu istifadə edir. Məsələn, reumatizmada, reumatoid, polioartritlərdir,
sonra tanıdıklarımız brüselyoz, brüselyoz, psoriyazlı, dəri xəstəlik, leşmaniyozlu, bunların çoxdur, bunları saymaqla tutarmaz, hətta dağınıq skleroz xəstələridir. Bunların hamısı həmin inhibitorların təsirləri altındadır və şirkətlərə böyük bir miqdarda pullar qazandırır. Təbii ki, bu şirkətlər Azərbaycan şirkətləri deyil, Amerika şirkətləri, Avropa şirkətləri və s. bunlardır, qazananlar bunlardır. Amma dərman bitkiləri ilə müalicədə bunların heç biri yoxdur. Yüzlərlə, hətta minlərlə allergik xəstəliklər müalicə eləmişik. Əgər bizim qoyduğumuz dieta ilə gedirsə xəstə, çox gözəl nailiyyətlərimiz var, şəkər xəstələrində yaxşı uğurlu nailiyyətlərimiz var, dərmanların, vurduğu insulinlərin kəsən yüzlərlə xəstələrimiz var. Sonra MS xəstəliyi var, ağır bir xəstəlikdir. Dünyada deyərdim ki, heç bir müalicəsi olmayan xəstəlikdir. Bizim artıq onlarla MS xəstəmiz var, sağalıbdır. Bax, bunun da bir özəl dərman bitkilərindən var. Əgər biz dərman bitkilərinə düzgün yanaşarıqsa və düzgün araşdırma apararıqsa, biz dərman bitkilərində nailiyyət alırıq. Hər bir şeydə alırıq. Bax, məsələn, bugünkü gündə viral infeksiyalar çoxalıb. Qrip çoxalıb, qızılca çoxalıb, sonra belə bu yaxınlara qədər nə qədər pandemiya ağır xəstəliklər keçdi. Bu xəstəliklərdə uğurlu çıxanlar kimlər oldu? İmmun sistemi güclü olan insanlar. Əgər immunitet güclüdürsə və insan bütün infeksiyalara qarşı özünü davamlı aparacaq və rahat bir şəkildə bunu dəf edəcək. İmmunitetin əsasları nədir? Sağlam qidalanmaq və sağlam dərman bitkilərindən istifadə eləmək. Biz immunitet artırancı həmişə dəfələrlə deyirik, ot hindidir, qarazirədir, baldır, arı məhsullarıdır, məsələn, arı məhsulları propolisdir, çiçək tozudur, güləmdir, arı südüdür. Bunlar həmçə sizdə çoxdur. Arı məhsulları da sizdə çoxdur. Biyan bitkisidir. Bunların hamısından mütəmadi əgər bir istifadə edəriksə, əgər məcunlar məsələn formasında istifadə eləmək olar. Məsələn, bizim bax bu fitoklubda məcunlar var. Uşaqlarınız üçün immunitet artıran məcun verə bilərsiniz. Sonra viral infeksiyaların davamlılığını artırmaq üçün məcunlar verə bilərsiniz. Bunları mütəmadi şəkildə istifadə edən insanlar bəlli olur ki, artıq bu infeksiyaları çox yüngül keçirir. Adi qrip olur. Ən tanıdığımız iki adam qrip olur, eyni insandan tutur. Tutalım, bir tədbirdə iştirak eləmiş 4-5 insan. Orada bir adam qrip olursa, hamısı keçir. Görürsün ki, bunların ikisi yaxşı keçirir, ikisi çox pis gündə keçirir. Yəni, temperaturu qalxır, hətta deyərdim ki, aylardan öskürəkdən əziyyət çəkir, bir müddətdən sonra axır ki, nəhayət ki, sağalır. Amma o iki nəfər yüngül keçirir. Niyə? Çünki həm sağlam qidalanıb və immun sistemini həmişə yaxşı vəziyyətdə saxlayıb, onun üçün yaxşı keçirir. Bizim əsas immun sistemimiz uşaqlığından qoyulmalıdır. Əziz uşaqlarımıza hava görməlidir, günəş görməlidir, düzgün qidalanma olmalıdır. Bugün uşaqlar üçün o qədər bəlalar vurulub ki, uşaqlardan çox valideynlər əziyyət çəkir. O qədər sintetik və süni dadlandırılmış qidalar uşaqlara verilir, mağazalardan uşaqlar alır yeyir ki, ananın bişirdiyi yeməyi artıq uşaq bəyənmir. Niyə? Ağız dadı dəyişir. Anasının bişirdiyi yeməyi uşaq yemir. Və meyil edir başqa yeməklərə. Niyə? O süni dadlandırıcılar artıq uşaqların beynini də sıradan çıxarır. Yəni, bu şeylərimizə biz diqqət eləməliyik. Bu uşaqların gələcəyi var. Eyni zamanda bizim özümüzün, millətimizin, dövlətimizin də gələcəyi bu sağlam qidalanmaqdan asılıdır. Bu sağlam qidalanmaq haqqında həmişə istəyir sosial şəbəkələrdə, istəyir televiziyalarda həmişə məlumat veririk və çalışırıq ki, insanları bu şeydən yönləndirək. Bunlara diqqət eləmək lazımdır. Uşaqların müalicəsi zamanı, hər temperatur qalxanda onu salmağa çalışmayın. Temperatur qoy baxsın. Qoy temperatur 39-u keçəndən sonra tədbirlər görüb. Bəzən analar o qədər təşvişə düşür ki, mənim uşağımın temperaturu 38-də, 38,5-də, 39-də. 39-u keçəndən sonra tədbir görmək lazımdır. Çünki 39-u keçəndən sonra qandan zəhərli maddələr bədənə sorula bilər. Bəzi uşaqlarda qız olmalar ola bilər. Ona görə 39-dan sonra onda çox sadə tədbirləri var. Adi alma sirkəsini suya qarışdırıb uşağın bədənini bir neçə dəfə silmək temperaturu salır. Çalışın uşaqlarınıza həmən andan antibiotik eləməyin. Antibiotik olunan uşaqlarda bağırsaq mikroflorası məhv olur. Antibiotik qarşısına çıxan bütün bakteriyaları məhv edir. Bizim bağırsağımızda həm bizim üçün faydalı mikroflora var, həm ziyanlı mikroflora var. Antibiotiklər bütün fərqi yoxdur. Faydalı oldu, ziyanlı oldu. Hamısını məhv edir və immun sistem düşür.
Uşaqlığımızdan biz əgər düzgün qidalanmanın əsasını qoysaq, uşaqlarımız düzgün qidalansa, düzgün su içsə və bu gün də su da böyük problemdir. İnsanlar maye içir, maye qəbul edir və bunu su sayır. Yox, suyun öz yeri olmalıdır insan. Yəni, hətta qışın özündə belə çalışmaq lazımdır ki, heç olmasa bir litrə qədər su içilsin. İndi sizin, mən deyərdim ki, əgər suallarınız varsa və mən yavaş-yavaş sizin suallarınıza cavablandıraq, inşallah. İlk öncəliklə xoş gəlmişsiniz. Sağ olun ki, gəlmişsiniz. Mənim sualım nə olacaq? Su məsələsidir bizdə, su içmək xeyirlidir insana. İstəyərdim bilim, yəni uşaqlar su verdikdə o qaynamış su, yoxsa qaynamamışdı daha xeyirlidir. Çünki qoxuraq qaynamamış su verməyə, onun da içində mikroblar olur deyə. Çiğ suyun tərkibində suda həll olmuş minerallar var. Bax, suyu biz qaynadırıq. Görürük ki, o qaynanmış suyun altında nə qədər kəf oldu, kəf yığıldı. Bax, həmin o kəf yığılmış kəf çöküntülər suyun tərkibində olan minerallardır. Su qaynayan kimi həmin o minerallar çöküntü halında çaydanın qıraqlarına yapışır. Ha. Bax, həmin o yapışmış mineraldır. Amma normal suda o olmur, normal suda daha doğrusu həll olunmuş formada olur və biz onu içirik və həmin suyun tərkibindəki olan minerallar kalsiyumdur, sonra dəmirdir və bir sıra minerallar var ki, həmin mineralları biz sudan qəbul edirik, içirik, edirik. Ona görə çalışmaq lazımdır, çiğ su içilməlidir və təmiz su içilməlidir. Deyərdim ki, artizan sularının hamısı təmizdir. Sizin tərəflərdə mən biləm ki, artizan suları çoxdur və bu artizan sularını siz rahatlıqla içə bilərsiniz. Ümumiyyətlə, quyular prinsipinə görə 3 yerə bölünür. 15 km qədər olan quyular və bu tərkibi dəyişilə bilən sular olduğuna görə bu içilməsi məsləhət deyil. 15 metr. 15 metrdən sonraki suların hamısı, əgər şirin sudursa içilməlidir, içilə bilər. Problem yoxdur. Xurmada yod çoxdur. Qozda yod çoxdur. Yaşıl qozu ümumiyyətlə yığın, yaşıl qozu. Yaz vaxtı, yetişən vaxtı ki, balaca-balaca fındıq boyda, fındıqdan biraz böyük oldusa, bax bunu yığın. Bunu alma sirkəsində ekstraksiya edə bilərsiniz. Tutalım ki, alma sirkəsini ət maşından keçirdiniz, qarışdırdınız biz, götürdünüz ondan bir 300-400 qram. Bunu 2-3 litr alma sirkəsinə qarışdırın, qoyun qalsın. 15-20 gündən sonra süzürsünüz. Bax bu yoddu alma sirkəsidir. Bunu siz istifadə elədiyiniz bütün yeməklərdə istifadə edirsiniz. Sizin tərəfinizdə xəmir yeməkləri çox yeyilir. Bütün xəmir yeməklərini hamınız alma sirkəsi istifadə edirsiniz. Elə o yod, həmin o qozla, yəni yodla zənginləşdirilmiş alma sirkəsini tökün xəmir yeməklərinizə yeyin. Və yaxud da suya qarışdırın için. Təzyiqimiz aşağıdırsa, həmin alma sirkəli suya biraz da bal qarışdırırsınız, gündə bir dəfə içirsiniz. Bütün yod problemləriniz aradan qalxacaq. Yəni, çox sadə üsullarla biz bu problemi aradan qaldıra bilərik. Bir də bizdə iodo adlı bir preparat var. O da fitoproduktlu olmalıdır, iodo. Həmin onun bəli, gündə 4-5 damcı 2 litr suya qarışdırılır və o su gün ərzində içilir. Və bununla da yenə də yod problemi aradan qalxmış olur. Çox sağ olun. Sizin yazdığınız mənim təbibim, mənim yanımda kitabını da oxuyuruq. Çox sağ olun, çox məlumatlar aldıq oradan. Mən sizdən bir sualıma cavab istəyirəm. Biraz bir il əvvəl, bundan əvvəl mən açıqlıq əməliyyatı keçirmişəm. Məlumdur ki, ömrü boyu deyirlər ki, dərmanlar işləq lazımdır da. Onunla bərabər mən istəyirdim Udu Hindi qəbul edeyim, okulun kitabını elədim. Onun bir əhəmiyyəti var mı, yoxsa yox mu? Həm tabiqlarla istifadə edə bilərəm onu içə. Əsasən 3 qrup tablet yazılır. Birincisi qan durulaşdırıcı, ikincisi təzyiqi nizamı, çox vaxt təzyiq salıcı və üçüncüsü isə xolesterin əleyhinə. Bunlar yazılır və deyilir ki, gəl ömrünün axırına qədər bunları iç. Mənim yanıma elə xəstələr çox gəlir. Hətta deyərdim ki, yüzlərlə elə xəstələrimiz var ki, gəlirlər və deyirlər ki, mən bu tabletkaları içmək istəmirəm. İnsan bezirdi, insan nə qədər tablet qəçir. Məsələn, o xolesterin salan tabletkalar var, statinlər qrupası. Onların çox böyük fəsadları var. Yəni, insanlar içi bir müddətdən sonra fəsadlarını görür, amma asılı da həkimdir. Həkim deyir ki, içməlisiniz. Mən biz onları dərman bitkilərinə dəyişirik. Çox rahatlığını da dəyişirik və heç bir fəsadı da olmur. Hətta xəstə özündə çox rahat hiss eləyir. Bilirsiniz necədir? Bizim beynimizi o qədər doldurublar ki, insanlarımızın ki, bu dərmanları saxlasan öləsin.
insan o kadar korkur ki, ondan o kadar asılı kalır ki, ama görür ki, zaman zaman onsuz da belə deyək ki, xəstə düşür. Ona görə biz onları dəyişirik və xəstə də özünü çox rahat hiss edir. Bax, mən sizə deyim, yemişan bitkisi var, sizin bölgələrdə doludur, ya qara yemişan, hər yerinizdə, hər yerdə bitir, sizdə lap çox bitir. Qara yemişandan mütəmadi istifadə edən insanda nə xolesterin yüksəlir, nə təzyiq yüksəlir, nə qan qatılığı əmələ gəlir. Rahat bir şəkildə istifadə edə bilərsiniz. Axşam 3 xörək qaşığı yemişan götürürsünüz, 4 stəkan suda termosla dəmləyirsiniz və sütabası ki, bunu gün ərzində içirsiniz. Gün ərzində 4 stəkanı içilir. Xolesterin əleyhinə də gözəl tədbiri var. Yəni dediyim kimi, yüksək təzyiqi də götürür və qanda durulaşdırır. O ki, qaldı ot hindi bitkisinə. Ot hindi bitkisi çox gözəl bir bitkidir. O da qanı durulaşdırır, qan dövranını yaxşılaşdırır və nəzərinizə saxlayın, onu saxlayın ki, biraz təzyiqi qaldırır. Əgər sizdə təzyiq varsa, siz onu istifadə edən zaman hansısa bir təzyiq salıcı əlavə bitkilərdən və yaxud da nədəsə istifadə edir. Məsələn, alma sirkəsi istifadə edə bilərsiniz. Eyni zamanda həmin o siz açıq ürəyə məlumat olmuşsunuzsa, mütəmadi şəkildə alma sirkəsindən də istifadə edin. Alma sirkəsi də həm təzyiq salıcı xüsusiyyəti var, qan durulaşdırıcı xüsusiyyəti var və qan dövranını yaxşılaşdırıcı xüsusiyyəti var. Alma sirkəsini mütəmadi biz istifadə eləməliyik. Hətta alma sirkəsi haqqında hədis də var. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm deyir ki, alma sirkəsi olan ev kasıb ev deyil. Yəni alma sirkəsini ona yönləndirir ki, alma sirkəsini biz çox sahələrdə istifadə edə bilərik. Hətta Peyğəmbərimiz sallallahu əleyhi və səlləm yeməyini, çörəyini alma sirkəsinə, zeytun yağına batırıb yeyib. Belə hallarda görənlər olub və bu haqda da hədislər də var. Və alma sirkəsi ilə biz həmin qanımızı aça bilərik. Ona görə də həyatımıza bunları tətbiq eləməliyik. Alma sirkəsinin hazırlanma qaydası mənim təbim yanımda kitabımda var. Oradan da baxıb istifadə edə bilərsiniz. Hazır bizim istehsal olunmuş bütün klublarda da var. Mən bilən sizin bazarlarınıza da həmişə olur, görmüşəm. Alıb istifadə edə bilərsiniz. Füzuli müəllim, mən belə bir məsələni rahat edir. Mən müəlliməyəm, sinif müəlliməsi. Demək, əvvəllər sinifdə bir-iki uşaq zəif olurdusa, indi əksinə sinifdə bir uşaq irəli gedir, digərləri hamısı zəifdir, geridə qaldı. Yəni, fikir dağınıqlığı vardır, uşaqlarda yaddaş pozitivliyi vardır, çatışmamazlıqlar çoxdur uşaqlarda, çox zəifdirlər uşaqlar. Və nə məsləhət görərdiniz, məsələn, uşaqların irəli getməsi üçün, yaddaşın güclənməsi üçün, fikir dağınıqlığının aradan qaldırılması üçün? Düz deyin, iki dövrdə proqram da çox çətindir, uşaqlar çox əziyyət çəkir o barədə. Ancaq əlbəttə ki, uşaqlar bizim gələcəyimizdir və uşaqların mütləq biz qidasına diqqət eləməliyik. Uşaqlar üçün mən çoxlu paylaşımlar eləmişəm. Mənim kitabımda da var, sosial şəbəkələrdə həmişə bax paylaşımlar eləm. Bax, deyim sizə bir neçə qarışımlar deyim. Adi bildiyimiz tut bəhməzini götürürsünüz. Tutaq ki, məsələn, 1 kiloqram tut bəhməzinə 100 qram çiçək tozu. Çiçək tozu arı məhsuludur. Bəzən arı polenini də deyirlər. O arı poleninin tərkibində 21-ə qədər amin turşu var. Ümumiyyətlə, insan bədənində isə 26-ya qədər amin, bəzən 28 deyirlər, 26-ya qədər amin turşu var. Onun 21 dənəsi artıq çiçək tozunun tərkibində var, ən özü lazım olanların hamısı orada var. O çiçək tozunu 100 qramı qəhvə üyüdəndə üyüdürsünüz, həmin o 1 kilo bəhməzə qarışdırırsınız. Verirsə, uşaq yeyir. Bax, bu uşaq bunu yazda, payızda əgər yiyərsə, bu uşaq üçün sağlamlıq üçün çox böyük bir rol oynayacaq. Bunu keçibonizi bəhməzində qarışdırıb verə bilərsiniz. Məsələn, əgər allergiyası yoxdursa, 500 qram keçibonizi bəhməzi, 500 qram bal və 100 qram çiçək tozu. Bunları hamısını qarışdırıb bir-birinə uşaqlara verə bilərsiniz. Çox uşaqlar üçün çox faydalıdır. Uşaq onu yedikcə ən az yedir, bircə həftədən sonra uşaqda onun təsirini görəsiniz. Hər vaxtınız xeyir olsun. Qızıl Güllər Diyarına xoş gəlib, səfa gətirmişsiniz. Sizləri görmək çox. Bizlər üçün xoşdur, bir var son şəbəkədən sizləri izləyirik, bir də var ki, üzvəyiz, çox-çox minnətdarıq, insanlara faydalı olan bir işlə məşğulsuz. Mirzə Cəli demişkən, sizi deyib gəlmişik. Mən özüm üçün yox, bacım üçün bir müraciətimi istərdim. Bu yaxınlarda ürəklə bağlı narahatçılığı var idi, çoxdandır. Amma dedilər ki, açıq əməliyyat olmalıdır, ona görə ümidimiz birinci Allaha, sonra da sizlərədir. Əməliyyatı heç istəmir.
Bunu ne demek olar ya, görüşten sonra bütün senetleri size təqdim ederek bu formada mı, əməliyyatsız necə ələ gələ bilər, bununla bağlı istəyirik, qabaqcadan sizlere deyelim. Deməli, olub ki, xəstənin imkanı olmayıb, açıq ürək əməliyyatı elətdirsin və yaxud da stent qoymaq alınmayıb, məsələn, o damarların haçalanan yerindədirsə stent qoyula bilməyib və ya da xəstənin durumu elə olub ki, ona nə əməliyyat eləmək olmayıb, yəni çox ağır olub durum. Belə xəstələr gəlib bizim yanımıza. Yəni biz onlara müalicələr yazmışıq. Burada şərt odur ki, damar 100% tutulmasın. Əgər damar 100% tutulubsa, onda o problemi aşmaq olmur. Niyə? Məsələn, biz tutalım ki, yemişan verdik xəstəyə, utindi verdik, zəli müalicəsi tətbiq elədik, zəli müalicəsi burada çox tətbiq edirik. Zəlidə, zəli ağzında bir neçə maddələr var. Oligoraza var, destibilaza var. Bunlarda hop durma xüsusiyyəti var. Nədir bu? Tutalım ki, məsələn, zəli qan ilə qidalandısa, bu ağzındakı maddəni ötürür bizim qanımıza və bu bizim qan dövranımızda iştirak edir. Həmin qan gəlib haradan da geçsə, ürəkdən keçir. Düzmü? Və ürəkdən keçəndə artıq zəlinin o ağzındakı maddələr, o plaklar ki var, hansı ki tromblar əmələ gətirib, onu bir müddət bir özünə hop durur. Və mütəmadi şəkildə zəlidən biz əgər istifadə edəriksə əgər, o plaklar yavaş-yavaş əriyir. Amma tam tutulanda, əgər orada tam tutulma baş verirsə, orada qan keçmir. Və qan keçmədiyi üçün ora açılmır. Ona görə xəstə, belə deyərdim ki, heç olmasa biraz yaxşı vəziyyətində gələndə çox gözəl effekti olur. Amma tam tutulubsa onu biz aça bilmirik və o mütləq əməliyyat olunmalıdır. Salam, hər vaxtınız xeyir olsun. Hamınızı salamlayıram. Doktor sizi salamlayıram. Xoş gəlmişsiniz rayonumuza. Bu qədər məsafəni qət eləyib. Bizlə görüşə gəldiyiniz üçün təşəkkürümüzü bildiririk. Həqiqətən qürur duyuram. Bütün Zaqatalalar adından təşəkkürümü bildirirəm. Doktor, marifləndirirsiniz. Bu gözəl bir sahədir, ehtiyacımız olan bir sahədir. Amma istəyərdim bir-iki sualıma cavab verəsiniz. Sirkə haqqında çox gözəl danışdınız. Onu biz izləyirik də. Amma bilmək istəyərdim. Bu öpüşən yaralar, yaralar olanda bədəndə onu qəbul eləmək nə dərəcədə düzgündür? Bir də təzyiq xəstəsiyəm. Mənə deyirlər ki, ömrünün sonuna qədər təzyiq dərmanı içməlisin. Ömrünün sonuna qədər dərman içmək nə dərəcədə düzgündür? İkincisi, mədə bağırsaq haqqında deyim ki, mədə bağırsaq xəstəlikləri dərman bitkiləri ilə çox gözəl və rahat müalicə olur. Heç bir fəsadı da qalmır. Dərman asıllığı qalmır. Bax, məsələn, dərmanlar qrupbası var. Belə deyərdim ki, bunların babası omeprazoldur və indi artıq hal-hazırda omeprazolun 3-cü nəsli satılır. Pantaprazolların sözlər. Bunlar hamısı bunun 3-cü nəslində satılır. İnsanlar var ki, bizim yanımıza gəlir, illərlə o tabletkaları içir. İllərlə içir və asılı qalır. Saxlayın ki, mədəsi ağrıyır, mədəsi qıcqırır. Və bu problemlə yaşaya bilmir, məcbur olur, dərman içir. Amma dərman bitkilərində belə bir şey yoxdur. Baxın, məsələn, elisə bir neçə resiflə deyə bilərəm. Dazotu yağı var. Dazotu bitkisini götürürsünüz, 100 qram dazotu bitkisi götürürsünüz. 300-400 qram da rafin olmamış zeytun yağı. Bunları bir-birinə qarışdırırsınız. Evinizə atapleniya var. Elə bir də qoyursa atapleniyanın üzərində 3-4 gün qalır, sonra sözürsünüz. Bu dazotun tərkibindəki təsir edici maddələr yağa keçəcək. Buna deyirik biz diffuz dəmləmə, yağlı diffuz dəmləmə, tipdə də bu var. Ondan gündə üç dəfə yeməkdən qabaq, təxminən 1 saat qabaq bir xörək qaşığı içə bilərsiniz qutarana qədər. Ondan sonra 100 qram, çay tükanı da yaxşıdır, bəli çay tükanı da yaxşıdır, bu dazotu yağı da yaxşıdır. Ondan sonra deməli 300 qram gül, deməli çoban yastığı alırsınız, 300 qram gülün baharı alırsınız. 3 stəkan suyu arasında bir xörək qaşığı qarışdırıb dəmləyirsiniz və o yağı içəndən 10 dəqiqə sonra bu bitki dəmləməsini içirsiniz. Və salam, bax, məsələn, sadə bir üsulla mədədə onu çıxarmaq bağırsaqda və qida qorusunda əmələ gəlmiş xoradır, yaradır, sonra eroziyalardır. Bunların hamısını müalicə edə bilərsiniz. İlk öncə salamlayıram. Aleyküm, salam. Xoş gəlmişsiniz.
Bu yığında bizim için təşkil edənlərin hər birisinə Allah razı olsun. Təmkində sizdən gəldiyiniz üçün. Birinci sualım, qozun alma sirkəsi ilə qarışmış. Onun bəzi zob xəstəliklərində, yəni mənfi təsir göstərə bilərmi? Zob xəstəliklərini birinci növbədə biz bilməliyik, düz deyirsiniz, hansı zob xəstəliyidir və ondan sonra biz müalicə eləməliyik. Var ki, zob xəstəliyində TSH düşür, var TSH qalxır. Əgər TSH düşübsə, deməli, bizim qalxanvari vəzimiz həddindən çox, bizə lazım olandan çox çalışır. Əgər TSH qalxıbsa, az çalışır. Birinə deyirik hipotiroz, birinə deyirik hipertiroz. Tənbəl zob. Bəli. Tənbəl zobda deməli yod çatışmazlığı var. Amma tənbəl zoba autoimmun proseslər qoşulubsa, tutalım ki, əgər anti-TC və anti-TPO analizləri qalxıbsa və bəzi ətrafında düyünlər əmələ gəlibsə və bu düyünlər insanı sıxırsa, ona biz deyirik Hashimoto sindromu əmələ gəlib. Hashimoto sindromu varsa, artıq yodlu preparat qəbul edəndə xəstə daha da çox sıxılacaq, vəziyyət çəkəcək. Əgər Hashimoto sindromu yoxdursa, heç bir problem yoxdur, xəstə rahatlıqla yod preparatlarını və yaxud da yodun özünü qəbul edə bilər. Salam, mən şəxsən sizinlə görüşmüşəm, biz Ali, istəyirəm burada sizlə görüşün. Mən Məhəmməd Qurbanov, Zaqatala rayon Yuxar Çardaqlar kəndi. Füzuli həkim sizi və Herba Medikal Tibbi Mərkəzi, bütün tibbi işçi heyəti və xüsusən mənim bədənimin bütün analizləri edən həkim Mustafayeva Əfsanə, həkim Səfərov, həkim Muradova və s. və başqaları Zaqatala torpağında tarixi 2000 illik Pəri qalası olan Yuxar Çardaqlar kənd əhli adında sizləri salamlayıram. Mənim beynimə qan çatışmaları nazlığa görə özümü idarə edə bilmədim. Ürək fəaliyyəti pozulur, müxtəlif fəallar, fəsadlar yaranırdı. Namaza qalxa bilmirdim. Sizin çarə verilişə baxıb, 8 avqust 2022-ci ildə müalicə olunuram. Sizin dediyiniz 9 növ çiçək, bitki, sarımsaq, bal, alma sirkəsi və digərlərdən dediyi qaydada istifadə edirəm, sağlamam. Mən sizin qəbulunuzda 15-16 noyabr 2023-cü ildə oldum. Bütün daxili orqanlar, tibb işçilər tərəfindən yoxlandı və sizin tərəfindən 10 adda yazılan bitki, çiçək və məhsuldar ağac yarpaqlarından mən və həyat yoldaşım sizin yazılı təlimata əsasən istifadə edirik. Müalicə xeyirli, sağlam və nəticə verir. Deməli, birini qurtarmışım sıra gün, sabah birini başlayıram. Rayonumuzun bitki dərmanları, satan aptekdə dərmanlar bir ara tapılıram. Mümkünsə köməkli etməyə xahiş edirəm. Yuxarıda bir aptek var, oradan dərmanlar alırım mən, mümkünsə. 16 noyabr 2023-cü ildə sizin qəbul otağınızda olarkən, əslən sizin Ordubaddan olan mənim körəkənim, Respublika Qaz İdarəsinin baş mühəndisi Əli xatirə şəkli çəkmişdi. Budur xatirə şəkli. Otağınızın başında Məlik-i Mülk sözləri də şəklə düşür budur, Məlik-i Mülk. Mülk sahibi bir Allahdır, amin. Allah sizin hamınıza can sağlığı, Allahdan arzu edirəm. Seçkilərdə qələbə çalan prezidentimiz, prezidentimiz can sağlığı arzu edən hürmət verir, Məhəmməd Doqquzul, ikinci Sağ olun. Bir sual edin, istəyirəm ki, oğlumun 11 yaşı var, futbola gedir. Tez-tez yorulur, elə immuniteti zəifdir. Elə təngi nəfəs olur, tez qaça bilir, yəni elə yorulçuluq olur. Zəhmət olmasa bir məsləhət verərdiniz. Mənim sizin sevimliniz, mənim də yaxın dostum, elə Qurban Qurbanov özü də bizim biz dostum, yaxın yoldaşıq. Və onun Qarabağ komandasına da mən məzunlar hazırladıq, verdik, şükür Allaha. Hamısı da sevə-sevə qəbul edir. Yəni, bir sıra idmançılara məzunlar hazırlamışıq.
güləşdilər, sonra cidoçular, çoxlu elə xəstələrimiz. Xəstə deyəndə bizim xəstə belə vərdiş dilimizdə qalır. Vətən pasiyent deyək ki, pasiyentlərimiz var, onlar istifadə edirlər. Yəni bu məcunlar idmançılar üçün də çox faydalıdır. İdmançıların davamlılığını artırır, dözümlüyünü artırır, gücünü artırır, potensialını artırır. Məzunların çox, bax, məsələn, mən birini sizə deyim, istəyirsiniz yazırsınızsa yazın. Hə, yazırsa lap yaxşı. Deməli, uşağın neçə yaşı var? 11 yaşı var. Eyni zamanda bu məzun immuniteti də artırır. Deməli, zəncəfil götürürsünüz 20 qram, qarazirə 50 qram, güldəfinə 50 qram, udhindi 50 qram, jenşin 30 qram, jenşin əvəzinə biyan kökü də götürə bilərsiniz. 30 qram götürdünüz. Bal 500 qram, tut bəhməzi 500 qram. Bunların hamısını bir-birinə qarışdırırsınız. Qarışdırdıq gündə 3 dəfə, yeməkdən yarım saat qabaq. Bundan bir çay qarışır, bilirsiniz, uşaq yeyir. Bu həm davamlılığı artırır, gücünü artırır, immunitetini artırır. Yəni, hər bir uşaq bunu yiyə bilər, böyük də yiyə bilər. Siz olar mı ki, həmoşaqçılar da hamısı istəyən? Ayda bir iki dəfə gələrsiniz, bu zaqqalıda görüşdürsünüz. Bakıya keşif etmək olmur da, belə görüş yoxdur. Yəni, əli kəbul edənişdir. Bir də ki, mən çox qorxmuşam, səbəbini deyəcəm, yaş kanalım tutulmuşdur gözümdə. Onu əməliyyata qorxuram, onu zəli ilə, nə ilə açmaq mümkündür. Bizim Ağdaşda klinikamız var. Herba Medical Tibb Mərkəzinin Ağdaşda filialımız var və mən ora ayda bir dəfə gəlirəm. Ayda bir dəfədən tez gələ bilmirəm. Yəni Bakıda da çox xəstəmiz var, çatdıra bilmirik biz. Ən azından heç olmasa Zaqatala cəmaatı Ağdaşa qədər də gələ bilər. Yolun yarı-yarı qədər azalda bilər inşallah. Burası belə. Sonra göz yaşını siz dediniz. Deməli bizim gözümüz də həm daim olaraq su əmələ gəlir və bu su, burada bir sümük var, biz buna deyirik almacıq sümüğün üstündə şırım var, lacrimalis latın dilində, şırımla keçir, burun boşluğundan tökülür. Biz ağlayanda o daha çox gəlir, amma normalda həmişə gəlir. O şırımda tutulmalar olur, bəli, düz deyirsiniz. Onu biz xalq təbabətində ne edirik? Əvvəlcə qarazirə yağına barmağımızı batırırıq. Tutalım, məsələn, iki tərəfli disəcər, barmağımızı batırdıq. Gündə bir 5-6 dəfə bu formada bir 10-15 dəqiqə masaj edirik. Bunu bir 10 gün, 2 həftə elədiniz. Açılmadırsa, onda burun tanalarının üstünə zəli qoyulur. Məsələn, zəli 3 gündən bir dənə qoyar. Sizdə bir tərəfli isə bir dənə zəli qoyursunuz. 3 gündən sonra bir dəftə. Təxminən bir 6-7 ədəd zəli qoyandan sonra açılır. Çox asan. Çox şişmişdi yanvarın birində. Antibiotiklər vurdurdu. Yox, orada şişmə əmələ gəlmir. Orada əgər sizdə göz yaşı sümüyü tutulubsa, onda gözdə su göz kənara axacaq. Şişmə əmələ gəlmir. Gözün suyu kənara axır. Görürsən ki, sulanır. Məsələn, şişmə əmələ. Göz yaş kanalı tutulub, ondan qıf-qırmızı oldu, beynimə vurdu, ağrıyordu. Yox, ola bilər orada başqa infeksiya əmələ gəlib. Göz yaşı kanalı tutulanda göz yaşı suyu çölə axır. Siz, mən yadıma saldıqca mən deyirəm və antidepresantların da illik dövriyyələri milyardlarla dollarlardır və insanlar da bundan da asılı vəziyyətdə qalıblar. Antidepresantlar, insan onu əvvəlcə içir özünü çox gözəl hiss edir, amma bir müddətdən sonra bu insanda deməli, piylənmə baş verir. Cinsi zəiflik baş verir və insan bunu həmin içdiyi tabletkanı saxlayan kimi, dəli kimi olur və artıq asılı vəziyyətdədir. Bu da həmin o firmaların işinə yarayır ki, artıq xəstəm tora düşdü və xəstəm illərindən çəkən insanlar var ki, onu içir, amma tərk edə bilmir. Təbii antidepresant bitkilər var. Bu bitkilərin başında gəlir dazotu. Dazotudan siz çox rahatlıqla istifadə edə bilərsiniz. Hətta biz dazotudan bir tablet qadalda kantaron kapsulanı hazırlamışıq. Dazotun ekstraktıdır. İnsan var ki, ot dəmliyib içə bilmir və yaxud da sevmir. Biraz da acı tam var deyənə çox adam içə bilmir. Həmin kantaron kapsulundan da içə bilərsiniz. Gündə 3 dəfə yeməkdən yarım saat qabaq 2 kapsul içməklə siz o qorxu, həyəcan hisslərinizi tamamilə aradan qaldıra bilərsiniz. Doktor, sizi salamlayıram. Hoş gəlmişsiniz deyilən. Bu verilişi hazırlayanların hər birisinə sizinlə görüşmək üçün. Hər birisinə Allah razı olsun deyə, çox sağ olun. 20 ildə çox təşəkkür etmək istəyən, həm 9 aydır limfa düyünlərindən onkoloji dəzərli olan operasiya olmuşam.
4 ay mən allergiyalı qripə tutulmuşam. Xəstəxanada yatmışam, həkim nəzarətinin altında. Məncə etmədiyim, getmədiyim yer yoxdur, sağala bilmirəm. Burnum sol tərəfdən pres kimi preslənib, sol tərəf burnum hava işləmir. Ağzına ancaq nəfəs alıram, ciyərlərimə kimi quruyur, ağzını boğuram. Su şəklində başlayır, belə pristup verir, su axır burnuma bir sutka. Bir sutkadan sonra su dayanır, amma burnum açılmır. Yenə pres, bəlkə preslənən qalır. Nəfəs ala bilmirəm, yuxu üzrə həstətəm, yuxu yapa bilmirəm. Bir-bir əstəliklər bu bölgədə də çox var. Niyə var? Çünki nəmişli yerlərdə allergik xəstəliklər biraz da çox olur. Ağaçların çox olan yerlərində çox olur. Ağaç da biraz da çoxdur. Deməli, allergik xəstəliklərin müalicəsində də deyərdim ki, insanlarda bir asılılıq var. Onlar da illərlə tabletkalar içir, dərmanlar içir. Siz oturun da, mən danışarım, narahat olmayın. Deməli, allergik xəstəliklər də dərman bitkilərindən çox rahat müalicə oluna bilir. Və bunu da siz həyatınıza tətbiq edə bilərsiniz. Məsələn, qaracilənin yağına. Qaracilə yağı siz... Mən özüm 10-15 ildir ki, hər səhər bir xörək qaşığı qaracilə yağı içirəm. Siz də içə bilərsiniz. Bir xörək qaşığı səhər, birin axşam içir. Bunu elə həmişə içir. Heç bir ziyanı yoxdur. Həmişə onun faydasını siz görəsiniz. Almışam, sizin pıtıqlıqdan almışam. Bu bir. İkincisi, çox sadə üsullar var ki, biz bununla allergiyanı aradan qaldıra bilərik. Süpürgə toxumu, bildiyimiz süpürgənin toxumu və arpa. Arpa ümumiyyətlə peyğəmbərlər yeməkdir. Hər tutarım 2 kilo süpürgə toxumu alırsınız, yem dükanlarında da var. 2 kilo arpa alırsınız. 4 stəkan su götürürsünüz, hərəsindən 2 xörək qaşığı qarışdırın bunları. Bir 10 dəqiqə qaynadın, süzün və gün ərzində bunun suyunu için. Çox gözəl allergik prosesləri söndürən bir qarışın. Sonra udhinli bitkisi. Udhinli bitkisindən onun kapsulunu da içə bilərsiniz, özündən də içə bilərsiniz. Gündə 2 dəfə, 3 dəfə bir çay qaşığı atın ağzı üstdən bir stəkan su için. Və salam. Bu 3 dənə şeyindən siz allergiyanızı tam rahat bir şəkildə müalicə edə bilərsiniz. Öncəliklə hoş gəlmisiniz. Mənim bir sualım var. Dəri xəstəlikləri haqqında nə məsləhət görərdiniz siz, sizin məhsullardan? Deməli, hal-hazırda olan dəri xəstəliklərinin, deyərdim ki, heç 70-80%-nin dəriyə dəxli yoxdur. Sadəcə özünü dəridə göstərən simptomlardır. Və burada bir yanlışlıqlar da var ki, insanlar çaşır, bəzən bilmir. Elə bir müddət yəndə dərisində problem görür, gedir dəri həkiminə və dəri həkimlə müalicə edir, amma bu düzəlmir. Çünki dəri həkimlik deyil. İşin kökündə başqa şey var. Bax, məsələn, siz dediyiniz dəridə ekzema olanda, həmin insan, ekzeması olan hər bir insan geçsin qan immun analizini yoxlatdırsın və bir də IgE analizi yoxlatdırsın. Görəcək ki, onların ikisindən biri və yaxud da ikisi də yuxarıdır. Deməli, bu insanda allergiya var. Allergiyanın çox növləri var. İnsan var ki, ağız yerinə verir, boğulmalar olur. İnsan var, dərisinə səpişmə verir. İnsan var, daimi olaraq burnu tutulur, boğazı tutulur. İnsan da var ki, ekzemalar formasında çıxır. Ekzemalar. Bax, bu insan da, bəyək dediyim kimi, qaracilə yağıdır, udhindidir və süpürgə arpa, süpürgə toxumu arpa qarışımıdır. Bundan mütəmadi istifadə edəndə həmin ekzema sönür gedir. Və bir də ekzema üzərinə qaracilənin yağının çəkilməsi. Gündə 2 dəfə səhər axşam onu çəkən zaman sönüb gedir. Mən özüm məktəbdə işləyirəm, bu müəllimə də orada danışdı. Yaxınlarımızdan birisi 7-ci sinif şagirdi, qız uşağı. İndi hamımız bilirik ki, bu ilki qriplər sanki bir pandemiya şəklində idi. Geç sağılırdı, antibiotiklər, nə bilim sistemlər, həqiqətən. Və uşaq, mən özüm başqa bir sinifdə dərs edim, mənə çağırdılar, uşaq özündən gedib yıxılıb. Biz də suzurqa keçirib, ya tanıdığımız yaxın bir adamdır, nə əslində, nə genində bu şey heç bir vaxt olmamışdı. Bir dəfə məktəbdə saat 11 radələrində keçirdi, bir 10 dəqiqədən sonra bir müəyyən qız olmaları ki, ötürəndən sonra özünə gəldi, evə gətirdi uşağı, axşam işa namazına elə azan vaxtında bu bir də həmən vəziyyətə düşdü. Rayondan skora çağırdı, sağ olsunlar, vaxtında gəldilər, müəyyən tədbirlər gətirdik. 3 gün anası ilə burada yatdı, müəyyən yoxlamalar apardı. Bizə burada dedilər ki, bir ayıq şək vaxtında, bir də yuxulu şəklində onun beynində qıcılmaları biz yoxlamalıyıq. Burada imkan olmadı, mən onu götürdüm, şəxsən özüm apardım. Leylə klinikası var, pediatriya mərkəzi.
Sağ olsun Nihat Serdarzade de bir güzel bir hekimle tanış olduk. Orada hem yufulu hem bu vaziyette bunu müayene elediler. Diagnozunu dengeleştirdiler. Burada sadece ona 400 derman yazmışlar. Orada hekim üçünün üstünden xerç çekti. Dedi, siz ne danışırsınız bu uşağı vermeye olmaz üçüne. Bir tane derman sakladılar, adı yadımda değil. 40-50 kapsül olur, 37 manattır. Ben burada birini almışam. Sözümün canı nedir? Deyirlər ki, 2 yıl, harisi 1 yıl, 2 yıl bu dermanı mütəmadi olarak bu uşaq 7-ci sinif uşağı, 13-cü yaşındaki kız uşağıdır, içməlidir. Əgər xəst, ümumiyyətlə, hər bir insanda epileptik tutmaya bənzər tutma baş veribsə əgər, mütləq EEG deyilir, elektroensefalografiya, bundan keçməlidir. Bundan keçir, əgər orada epileptik ocaqlar varsa, epilepsiya xəstəliyi təsdiq olunur. Bəzən epileptik ocaq olmur. Və xəstə bir neçə dəfə yoxlanılır və görülür ki, epileptik ocaq yoxdur. Bu, hansı hallarda bir də baş verə bilər? Ya oğlan olsun, ya qız olsun. Təxminən 11-12 yaşından 16-18 yaş arasına qədər ola bilir. Bəzən epileptik heç bir fon yoxdur, amma epilepsiya bənzər tutmalar olur. Niyə? Çünki bu uşaqlarda ikincili sistem, yəni cinsi orqan fəaliyyətləri aktivləşdiyi dövrdə bu zaman ürəklə damarlar arasında bir pozunluq əmələ gəlir. Yəni, ürək həddindən artıq çox döyünür və bu döyünməni bizim damarlarımız həmin vaxtı tam götürə bilmir. Və o həmin fonda epileptik tutma baş verə bilir. Bu bir. Sonra MRT elətdirəndə bir də orada qismi boş sella var. Qismi boş sella sindromu varsa gəlir. Bu zamanda epileptik tutmaya bənzər tutma baş verə bilir, amma epileptik fon yoxdur. Bunu da dəqiqləşdirmək lazımdır. Əgər epileptik fon yoxdursa, mən bilmirəm, xəstədə var yoxdur, mən bilmirəm. Ancaq ümumiyyətlə, epilepsiya xəstəliklərində bizim tətbiq elədiyimiz ən faydalı müalicə üsullarından biri üzərlik toxumudur. Deməli, 500 qram üzərlik toxumu, 500 qram qarazirə toxumu. Bunları bir-birinə qarışdırırsınız, amma üyütmürsünüz. Gündəlik olaraq oradan 2 dolu çay qaşığı götürürsünüz, qəhvə üyüdəndə üyüdürsünüz, olacaq 3 çay qaşığı üyüdəndən sonra. Ondan gündə 3 dəfə yeməkdən yarım saat qabaq 1 çay qaşığı xəstə atıralsın, üstə bir stəkan su içir. Epileptik tutmaların hamısı üçün çox faydalıdır və biz bunu tətbiq edirik, təxminən bir 5-6 aydır xəstədə epileptik tutmalar baş verməyəndən sonra içdiyi dərmanların dozasını yavaş-yavaş azaldıb kəsirik, xəstədə rahatlayır. Təşəkkür edirik sizin qiymətli dəyərli vasitəsi səfirliyib Zaxatalaya gəlib bizimlə görüşmək üçün. Allah sizə can sağlığı versin. İndən sonradan sizin o gözəl niyyətləri sizə həyata keçirmək olacaqsınız. Allah versin. Bayaq deyirlərimiz burada. Əlbəttə Zaxatalanın çox gözəl planlaşma burası var. Biz də bu sizin belə gözəl işinizə köməkçi olmağa əgər bizə imkan versəydiniz, istəyərdik bitkilərin əkilməsində, toplanmasında, amma ona köməkliyə edək. Sualım belədir ki, mən belə həm ürək xəstəsiyəm, operasiya olunmuşam, bunlar sindirmalardan da istifadə edirəm, çox gözəl də nəticəsini görürəm. Bir daha Allah istəyəcəm, sağlıq versin. Sualım budur ki, arı dişləyəndə mən tiktak yıxılıram, karçıqlor zadla özümə gəldim. Sizin dərmanlardan hansından mən istifadə edeyim ki, profilaktik tədbir kimi belə deyək ki, arı indi hər yerdə olur da səndən asılı döyüb gəlib sancı. Ümumiyyətlə, arı sancması biz onu müalicəmizə tətbiq edirik. Məsələn, dağınıq skleroz xəstəlikləri var, onu da tətbiq edirik. Sonra Parkinson xəstəliyində tətbiq edirik və gözəl nəticələrimiz var, çox gözəl nəticələrimiz var. Amma biz arı sancanda da sizin kimi olur xəstələr ki, arı bir dənə vurur, xəstə çox, çox pis vəziyyətə düşür. Təbii ki, biz onu vəziyyətdən çıxadırıq. Və bir müddətdən sonra artıq sonra onda o proseslər olmur. Yəni, bədən öyrəşir. Bədən öyrəşəndən sonra o proseslər olmur. Ümumiyyətlə, sizdə əgər arıya qarşı elə kəskin reaksiya varsa, yaxşı olar ki, arı olan zaman siz cibinizdə bir dənə allergiya əleyhinə nəsə gəzdirin. Tabletka da olur. Yəni, həmin vaxtda onu içə bilərsiniz.
20 ildir mən sizdən əməkdaşlıq edirəm. Dərmanlarınızın hamısını, bitkilərinizin, şərbə hamısını tanıyıram. Ay, doktor, cəmat. Xəstələrimi kimyəvi tərkibli dərmanlardan çox, onlardan istifadə edirəm. Yəni, ki, mənlə təmas da olanlar hamı bilir onu. Sizə bir dənə sualım var, bir dənə yox, bir dənə sualım var. Çox xoş oldu sizlə belə qarşı-qarşıya danışmaq. Bir dəv olub deyindi bu sularda filtr məsələsi. O filtrdə, deməli onu gəlib göstərəndə suyu göstərirlər yarısı qapqara, yarısı. Yəni burada bu suların belə filtr qoyulması nə dərəcədə siz necə fikirləşirsiniz? Yəni qoyulmalıdır, qoyulmamalıdır. Onu biz o təbəqəni qara görəndə insana biraz bir dər gəlir ki, bu nədir? Mən başa düşürəm, yəni suda minerallar var, biz onları qəbul eləməliyik. Yəni mineralsız suyu bizim bədənimizdə nə xeyri var onun? Hə, birinci bu sualım. Bu sualıma cavab verin. Bir var mexaniki filtrlər, bir də var ki, osmos filtrləri. Bu deməli mən rayon yerində yaşayanlar insanlar üçün yəni mexaniki filtr istifadə eləsə bəs eləyər. Ancaq rayon yerində bəzən su həddindən artıq çox cod olur. Bəli, o cod olan zaman siz ondan çay dəmləyəndə çay bulanıq olur. Amma ozonlaşmış sudan istifadə edəndə çay dəmləyəndə o su çox şəffaf olur. Məsəl üçün ozonlaşmış filtrdən çıxmış su ilə rahat şəkildə çay dəmləyib içə bilərsiniz. Amma su kimi içilməsinin isə mən filtrdən çıxmış suyun içilməsinin tərəfləri deyilir. Bəli, normal təmiz suyunuz varsa əgər, artizan suyunuz varsa əgər, ondan istifadə edə bilərsiniz. Bəzi insanlarda da bir yanlışlıqlar var ki, su təmizlənmirsə əgər böyrəklərimizə daş yığılır. Bu yalan bir şeydir. Sudan böyrəyə daş yığılmır. Böyrəyə daş yığılıbsa əgər bir insanda böyrəyində daş varsa, hətta biz onu müalicə edirik, əridirik, yenə yığılır. Hətta əməliyyat olunur, yenə əməliyyat. Çünki o adamın böyrəyində artıq metabolizma pozğunluğu baş verir. Ona görə o sudan asılı deyil. O adamın böyrəyinin problemidir. Olaraq o daş oraya əmələ gəlir. Biz ona deyirik ki, böyrək oldu bir kariyer, daş əmələ gəlir. Yəni, çay kimi istifadə edə bilərsin. Onsuz da bir çay dəmləyəndə suyu qaynadığında suyun təşkil minerallar sökür. Və o mineral bizə faydalı olmur. Amma çayımızı da bir növ zövqündən içə bilmirik. Amma çay dəmləmək üçün osmosdan istifadə edə bilərsiniz. Su içmək üçün çiy su daha yaxşı. Allahımızdan razı olsun. Bir də YouTube-da mənə olan sualları mən cavab verirəm. Buradan verə bilmədiyiniz sualları YouTube kanalımdan da verə bilərsiniz və mən sizi cavablandıracağım inşallah. Sağ olun.